Ukraynanın paytaxtı Kiyevdə ötən gün yerli vaxtla 21:30'da 4 Azərbaycanlı tələbəyə atəş açılıb və nəticədə onlardan ikisi yaralanıb. Mətbuat Azaxaraza istinadən xəbər verir ki, bu barədə Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun sədri Hikmət Cavadov məlumat yayıb. Bizə məlumat daxil olduqdan sonra mən və Diasporun rəhbər üzvləri hadisə yerinə gəldik. Bizim tələbələr evə qaydanda erməni nömrəsi olan avtomobili binanın həyətində görüblər. Azərbaycanlıların ona diqqət yetirdiyini görən avtomobil sahibi onlarla mübahisəyə girib. Bundan sonra ona daha bir erməni qoşulub. Onlardan birində tapanca olub və o atəş açıb. Bundan sonra ermənilər hadisə yerindən qaçıblar. Biz səhər 5-ə qədər hadisə yerində qaldıq. Yaralıları xəstəxanaya yerləşdirdik. Hazırda polis hadisəni törədənləri axtarır.